Bu konuda bu görüşlerde hayvanlar için yem ihtiyatı erken tükenip, ona göre de malqara təsərrüfatlarında bir ay tez köç mövsümüne başlamağa karar veriblər. Artık bir neçə gündür ki, çobanlar sürülərini yaylaqlara doğru haylayıb. Bir de Suvardakı qışlaqlardan yol götürüp Lerik'e doğru üst tutan sürülər bir neçə gün hərəkətli olacak. Bizim medianın əməkdaşı Cənub bölgəsində köç edən fermerlere yol yoldaşlığı edib. Onlardan köç sirlərini öyrənib. Arada yemek fasiləsi zamanı baş çoban Yaşar Məmmədovla söhbət edirik. Baş çoban deyir ki, bu il havalar əlverişsiz keçdiyi üçün çöllərdə yem ehtiyatı yetərincə olmadı. Ona görə de bu il hardasa köçə bir ay tez başlamışıq. Çoban onu da söylədi ki, köçəri həyatı yaşamaq fərqli və çətin işdir. Bu işi də gərək könüldən sevəsən. Hər gün sürünün arxası ilə düşmək, heyvanları qardan, yağışdan qorumaq sizə asan gəlməsin. Biz çətinliklərdən keçib bu işə ömür gün sərf etmişik. İndi az qala hər buludun, hər davarın dilini öz balamızdan daha yaxşı anlayırıq. Yaşar Məmmədov deyir ki, köçü haylamamışdan çox erkən gərək sürünü bir ağız otlada sanki ayaqlarında təpər olsun. Sonra günəş doğmamış yola çıxasan. Qışlaq yerində yer yığışını səliqəli eləməlisən, odacağı gözdən keçirməlisən, yola azuvə götürməlisən. Sürüdən axırda axsağı körpəni nəzərdən keçirməlisən. Çoban itlərini sürü boyu xarakterinə uyğun paylaşdırmalısan. Öndə gedən çobanla itin xasiyyəti də uyğun gəlməlidir. Arxada daha qayğı keş iti və təcrübəli çobanı saxlamalısan. Sürünün ortasında da bu işi bilən köçün bütün konturlarını görən adam olmalıdır. Çoban Yaşar deyir ki, elə bilirsiniz, qoyun otarmaq dumdum havasıdır. Bunun da bir elmi var. İndi hava nə Muğanda, nə də yaylaqda əlverişlidir. Biraz erken çıxmışıq yola, amma yaylaqlarda hava soyuqdur, yağış tufan var. İndi el etməliyik ki, yaylaqları 10-15 gün sonra yetişək. O baxımdan yolu izi qarşıdakı örüş yerlerini tanımalıyıq ki, 10-15 günü yolda keçirək və sürünü nə ac qoyaq, nə də təhlükəyə ürcək olsun. Yaşar kişi deyir ki, köçdə hər kəsin öz işi var. Qoyuna baxmaq, yemək içmək qayğısına qalmaq, bunlar hamısı bölgülüdür. Nizamdan çıxmaq olmaz. Çölçülük olsa da qaydası qanunu sərtdir. Gecələri çöldə gecələmək, sürünü salamatına baxmaq lazımdır. Bunların hamısı təcrübə qarışıq, sevgi də istəyir. Çöldə isə daşın da dili var. Hansı daşın altından nə çıxacaq bilməlisən. Digər çobanlar da köç mövsümünün ən məsuliyyətli dövr olduğunu deyirlər. Sürünü yaylağa qışlağa götürəndə qoyun quzunun da sağ salamatı üzə çıxır, xəstəsi agi olur. Əsas məsələ sürünü yaylağa sağ salamat çatdırmaqdır. Gecələr növbə çəkilik itlərimizlə birlikdə maldavarı yırtıcılardan qoruyuruq. Yaylağa çatandan sonra gündəlik iş qayğılarımız sıralanır. Dağların qoyun etibarlıdır, dilini də bilirik, felini də. Köç zamanı gördük ki, sürüdə xeyli yeni doğulan quzular da var. Ona görə də sürünü xüsusi avtomobillər də müayinə edir. Bu avtomobillər yeni doğulmuş quzuları mənzil başına çatdırmaq üçün nəzərdə tutulub. Yemək fasiləsini başa vurub köç yenidən yola düzəlməyə hazırlaşır. Biz də çobanlarla söhbətimizi başa vurub sağollaşırıq. Köç isə atı iti arabası ilə Lerik dağlarına doğru tələsmədən yol alır. 2 saat mənalı. Qaldıq səhər olsun.